Ya bunu bilmemeyi var. Elbette müstəqillik günüdür. Hansı tarix hadisələrinə gəldi? Hansı hadisələr? Yani 28 may müstəqilliyimiz elan olunubdur mən bilə. Yani o dərəcədə dərin bilmirəm. Amma yani çox məlum məsələdir ki, həmin gün müstəqillik günümüzdür. Müstəqilliyimiz elan olunub. Qələbə günüdür. Qələbə günüdür səfərimiz. Hansı tarix hadisəsinə əlaqəlidir? 10 dəqiqə bilmirəm. Bəs deyirsiniz qələbə gündür axı? Yəni nə üzərində qələbə olduğunu bilmirəm də. Yəni o gün nə bayram qeyd edirlər? Heç bir xeyir o barədə məlumatım yoxdur. 28 maya это День республики. День это в общем. Я помню День республики. Да. А с каким историческим событием это связано? С тем, что страна уже наша стала сама, в общем, müstəqil oldu da. Bizim dövlətimiz müstəqil oldu. Bir dəfə məlumdur ki, bizim tariximizdə müstəqilliyimiz çəkib 16 ay deyəsə çəkmişdi. Sonra dağılmışdı. 28 mayda ikinci dəfədə müstəqilliyini uşa bir dəfəlik oldu. Şükür Allah, indi də elə də qalıb. Hansı tarix hadisəsinə əlaqəlidir? 28 may günüdür. Azərbaycan istiqlaliyyət günü. Yəni hansı tarix hadisəsinə əlaqəlidir? 1918-ci il. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması. Təşəkkür, çox sağ olun. Azərbaycan Xalq Cümhuriyyətinin müstəqillik günüdür. Müstəqillik günü. Hansı tarixə hadisənə əlaqəlidir? Ona bu. Nə bayramdır? Не знаю. Hansı tarix hadisəsinə əlaqəlidir? 28 may yanmıyor da. Azərbaycanın ilk olaraq müstəqilliyi günüdür, 28 may. Məmməd Əmin Rəsulzadə tərəfindən ilk dəfə olaraq Azərbaycan müstəqilliyini tapmışdır. Müstəqillik günü. Hansı tarix hadisəsinə əlaqəlidir? Hansı tarix hadisəsi? Azərbaycanın demokratik ADR-in qurulması günüdür, belə bir. Женский день. Женский день? Да. А с каким историческим событием это связано? Что? С каким историческим событием это связано? Не знаю. Республика день. Hansı tarix hadisəsinə əlaqəlidir? Dövlətimizin müstəqilliyi ilə bağlı. 1918-ci ildə 28 mayda respublikamız müstəqil oldu. 28 may nə gündür? Qələbə günü. Hansı tarix hadisəsinə əlaqəlidir? Oldu. Müstəqillik günü. Hansı tarix hadisəsinə əlaqəlidir? Azərbaycan Respublikası müstəqillik günü deyil. Mən yəni elə yadımda qalıb. Yəni hansı tarixi hadisəsinə əlaqəlidir? Yəni o gün nə baş verib ki, Məmməd Əmin Rəsulzadənin dövlətin başına keçməsi, Azərbaycan Respublikası müstəqillik gününə elan edilməsi. Hə, 28 may deyim də sizə, Azərbaycan Respublikasının müstəqilliyə çıxdığı gündür. Məmməd Əmin Rəsulzadənin, səhv etmirəmsə. Xalq Cümhuriyyəti nə gün demir? Müstəqillik günü. 18 oktyabr. Müştərək nə gündür? Televizə qoyasın. 28 may. Xalq Cümhuriyyətinin dağılması gündür. ADR yaranması, ADR. ADR Azərbaycan Demokratik Respublika, 1918-ci il. 28 мая в Азербайджане отмечается День независимости нашей страны, которая была объявлена в 1918 году. Основоположником Азербайджанской Демократической Республики был Мамедамир Исузаде.